Əlillər üçün əmək yarmarkası təşkil edilib. Gənclər və İdman Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Əlil Təşkilatları İttifaqı və UNEC-in birgə təşkilatçılığı ilə ərsəyə gələn yarmarkada 60-a yaxın şirkət 200-ə yaxın vakant yer təklif edib. IT sferasından tutmuş, mühasibatlıq sferasına qədər, market sferasına qədər və s. belə vakant yerlər 10-20 arasıdır, 15 arasıdır, belə bu qədər. Müraciət edən oldu mu hiç? Əlbəttə, çox. Yəni biz çoxlu anketlər gətirmişik özümüzdən və gördüyünüz kimi artıq heç nə yoxdur, hamısını aparıb yazırlar. Biz də qəbul edirik və qeydiyyat alacaq və qiymətləndirəcəyik. Bizdə inklüziv təhsil mərkəzi ilə bağlı vakansiyalı, inklüziv təhsil mərkəzində mütəxəssis. Tapdınız mı hiç? CV verən oldu mu? CV-lər yığılıb, artıq dəyərləndirmə CV-lər ətrafında aparılacaq. Tədbiri təşkil edən qurumların nümayəndələri yarmarkaya baxış keçirərək yaradılan şəraitlə maraqlanıblar. Qeyd edilib ki, yarmarkanın keçirilməsində əsas məqsəd sosial müdafiəyə ehtiyacı olan gənclərin məşğulluğunun təmin edilməsi, əlil gənclərin bütün sahələrdə xidmətlərə əl çatanlığını təmin etmək və inklüziv mühitin yaradılmasıdır. Eyni zamanda təcrübə proqramları və gələcəkdə perspektiv üçün, yəni bugün konkret vakansiya yoxdur, amma gələcəkdə vakansiya olduqda artıq iddialı olan namizədlər haqqında məlumat bazası toplanılır. Müxtəlif hansısa kurslara ezam olunan bilərlər. İş üçün müraciət edən əlillər arasında orta təhsilli şəxslərlə yanaşı xeyli ali təhsilli gənclər də var. Memarlıq İnşaat Universitetində marketinqdə təhsil almışam. Bakalavr Maliyyə İqtisad Kollecində mühasibatlıq üzrə təhsil almışam. Baxıram təcrübələrə, vakansiyalara baxıram ki, hansılar daha yana perspektivli baxımından yaxşıdır, onları axtaram. CV bəzilərinə vermişəm, bəzilərinə məlumat götürmüşəm. Hələ ki, axtarışdayım, yəni CV-ləri veririk, hələ ki, nəticə yoxdur. Öz həyat yoldaşım üçün onun, yəni o da fiziki qüsurludur. Hansı iş üzrə, hansı ixtisas? Kompüter ixtisası üzrə inşallah görə, əgər elə bir şey olsa, yəni oturaq iş olsun ki, o işləməyə rahat olsun. Yarmarka çərçivəsində əlillərin əl işlərindən ibarət sərgi də təşkil edilib. Bu cür yarmarkaların davam etdiriləcəyi nəzərdə tutulub.